Son iki ildə Xəzər sahillərindəki çimərliklərdə, ümumiyyətlə Xəzər sahillərində monitorinq aparıbsınız. Ölkə əhalisinin çimərliklərə çıxışı, azad çıxışı təmin edilibmi? Bütün çimərliklərdə əhali gedib sərbəst şəkildə pulsuz çimə bilərmi? Deməli, burada ilk növbədə bu məsələyə biz monitorinqlərimiz zamanı da biz bunu müəyyən etdik. Məsələyə ikili baxmaq lazımdır. Birincisi, çimərlik nədir? Və dəniz sahili nədir? Çimərlik olmayan ərazi. Ölkə əhalisi, deməli, Astaradan tutmuş Nabrana qədər olan böyük bir ərazidə dəniz sahillərində istənilən ərazidə çimmək imkanı var. Bu problem deyil. Problem çimərlik olan hissələrdir. Yəni, ənənəvi olaraq çimərlik kimi tanıdığımız hissələr, belə deyilə, xüsusilə Abşeron ətrafı ərazilər. Bizim düşüncəmizdə qum olan və insanların çimməyə getdiyi, çimərlik adlandırdığımız yerlərin bir qismi doğrudan çimərlik deyil. Söhbət nədən gedir? Və həmin ərazilərdə də insanların çimməsi qadağandır. Bizim əhalimiz isə sözsüz ki, bu ərazilərin hər birisində çimir və çimmək də istəyir. Bu ərazilərin bir qismi çimərlik üçün bağlıdır və həmin ərazilərin müxtəlif obyektlər tikilir. O obyektlər tikilməsindən sonra da orada çimərlik xidmətləri göstərilməsi nəzərdə tutulmur. Məsələn, tutaq ki, orada ərazidə qayalıq varsa suyun dibində və yaxud da müxər burğanlar varsa və bu dəyişilməyən bir ərazidirsə, mütəmadi olaraq orada qalırsa, artıq ərazidə insanların çimməsi mümkün deyil. Ənənəvi olaraq insanlar çimiblər gedib dənizdə. Lakin təhlükəsi baxımından, ekoloji baxımından o həmin ərazidə insanların çimməsi mümkün deyil. Odur ki, bu kimi ərazilərdə dəniz kənarlarında müxtəlif obyektlər yerləşdirilməsi təcrübəsi dünyanın hər yerində var. Azərbaycanda bu proses gedir. Təəssüf ki, bizdə həmin ərazilərin hansının çimərlik olması, hansının çimərlik olmaması, hansının nə məqsədlə inkişaf edəcəyi məsələsi dövlət orqanları tərəfindən bir sistemləşdirilib informasiya şəklində cəmiyyətə çatdırılmır. Ki, cəmiyyət bilsin ki, bax bu ərazi insanlara siz bir 20 il bundan qabaq qədər çimirdinizsə, əslində bura çimərlik deyil, bura çimməyə qadağandır. Mən burada başqa obyektlər quracağam. Siz bura, biz məsəl üçün buranı bağlayırıqsa, bura sizi qoymuruqsa, bu ona görə deyil, ilk növbədə sizin təhlükəsizliyi baxımından düzgündür. Bax, dövlət qurumları bu informasiyanı insanlara çatdırmırlar. Belə bir informasiya sistemləşdirilmir, analiz olunmur və insanlara çatdırılmır. Məsələnin bir tərəfi. İkinci bir tərəf ondan ibarətdir ki, bugün bir qism ərazilər vardır ki, məsələn, Şıxov çimərliyi keçmiş. Keçmiş Şıxov çimərliyində bugün çimərlik kimi fəaliyyət göstərmir. Baxmayaraq ki, insanlar yenə tək-tük gedib burada çimirlər. Həmin ərazidə müxtəlif turist obyektləri var, otellər, restoranlar və s. və ilaxır və hər birisinin həyətində bir hovuzu var və həmin hovuzda da çimərlik xidmətləri göstərir. Dənizdə böyük əksəriyyətdə çimərlik xidmətləri göstərmirlər. Amma bağlı ərazidir. Bağlı ərazidir. Niyə görə bağlı ərazidir? Çünki orada çimərlik deyil. Bağlamaq icazəsi var? Yox, mən sizə bir şey deyim. İnsanların nə üçün bağlamağa? Çimərlik üçün bağlamağa hə. Əgər çimərlik deyildirsə, deməli başqa məqsədlər üçün bağlamaq ixtiyarı var. Çimərlikdirsə bağlamaq ixtiyarı yoxdur. Fərqi düzdür mü dedi? Əsas fərq budur. Qanunvericilik buna imkan verir. Qanunvericilik, mən yenə demək istəyirəm sizə, dəniz suyunda insanların çimərliyinin bağlanmasına qadağandır. Əgər həmin ərazi çimərlikdirsə, Şıxov çimərliyi çimərlikdir. Buna baxmayaraq, həmin çimərliklərdə sanitar normalar baxımından çimmək qadağandır. Çünki ətrafda onlarla müxtəlif axıntılar var ki, çimə həmin əraziyə axıdılır. Amma bu bağlanır. Onun qarşısındakı alınmır. Niyə görə alınmır ki? Bunun üçün dövlət böyük bir investisiya yatırmalıdır və o su təmizləyici qurğular quraşdırmalıdır və s. Bugün bu olmadığı üçün, həmin ərazi çimərlik qadağan olduğu üçün həmin ərazi bağlanıb. Yəni, bugün o ərazidə çimmək qadağan olduğu üçün insanların hər hansı bir tələbi əsassızdır. Keçək başqa bir əraziyə. Məsələn, Novxanı. Novxanı ərazisində çimərlik qadağan deyil. Çimərlik ərazisidir. Və Novxanı ərazisində də modul tipli su təmizləyici qurğular quraşdırılmışdır Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən və insanlar çimməsi üçün tam şərait yaradılmışdır. Bundan başqa orada Təhlükəsizlik Xidməti Fövqəladə Hallar Nazirliyi tərəfindən qurulmuşdur və fikir yolu düşmüşsə, görmüşsə, hər birisində yanında bir təcili tibbi yardım maşını var. Yəni o cümlədən əhalinin təhlükəsizliyi baxımından bütün işlər görülüb. Burada çimərliklərin bağlanması qadağandır. Amma yenə baxaq, diqqətlə baxaq, Corabın altından tutmuş, Corab qəsəbəsinin alt tərəfindən tutmuş, düz Novxanı kəndinin axırına qədər, onun ərazidə. Hər yer mi çimərlik üçün uyğundur? Yox. Bir qism ərazilər çimmək üçün qadağandır. Amma insanlar o təkcə çimməyi davam edirlər. Həmin ərazilər bağlanıb müxtəlif formalarda və insanlara bildirirlər ki, burada çimmək olmaz. Buna baxma, insanlar gedirlər və bəzi iradlarına bildirirlər ki, biz burada çimmək istəyirik.
Lakin çimərlik olan ərazilərdə isə, harada ki çimmək mümkündür və insanlar çimirlər, orada isə bahalı çimərlik obyektləri qurulub. Bu çimərlik obyektlərində də yanaşma iki cürdür, biz nə müşahidə etdik. Birincisi ona ibarətdir ki, bu çimərlik ərazilərinin bəzilərində pullu xidmətlərlə yanaşı, məsələn, əhalilə girişdə pul alırlar, insanları bıraxırlar çimmək üçün, bunlar yanaşı pulsuz girişdə var. Pulsuz girişdən girən insanlar gedirlər birbaşa yalnız qumu görürlər, bu xidmətləri görmürlər. Belə çimərliklərin birisi var orada. Elə onun yanında digər bir çimərlik var, hansı ki tam bağlayıb. Deməli, yalnız pullu gələnlər üçün. Pulsuzları ora buraxmır, pul verməyənlər ora buraxmırlar. Bax, birinci təcrübəni biz uğurda hesab edirik. Biz hesab edirik ki, çimərlik yanında, yaxınlığında pullu xidmətlər qurula bilər. Kimisi getsin pulla istifadə etsin, amma digər bir tərəfdən birbaşa qum olan çimərlik əraziyə isə insanların sərbəst girişi mümkün olmalıdır. Bu da önəmlidir. Və bundan başqa, bugün biz Novxanı, Fatmayı və Göradir kəndlərinin sahil, yaxınlığında dəniz sahillərində çoxlu sayda çimərliklər görürük. O çimərliklərin 90% qanunsuzdur. Yəni, müxtəlif taxtadan dikilmiş, nələr cübə-cübə belə ev kimi quraşdırmış bir şeyləri var. Hamısı qanunsuz çimərliklərdir. Amma bu hökumətin gözü qarşısındadır. Bu başqa bir məsələ. Nəzarət mexanizmi. Mən bunu deyəcəm indi sizə. Yəni o ərazilərdə faktiki olaraq hər bir insanlardan istifadə üçün hüquq verib yerli icra hakimiyyəti. Əhəmiyyət hüquqları biz baxsaq, heç birisində çimərlik üçün istifadə yoxdur. Müxtəlif xidmətlər göstərilməsi üçün var. Kafe, çayxana, restoran və s. və ya laxır. Bu xidmətləri göstərə bilərlər. Amma dəniz sahilində çimərlik xidmətləri göstərə bilməzlər. Niyə görə? Həmin ərazi çimərlik deyil. Çimərlik deyilsə, çimərlik xidmətləri göstərilə bilməz. Bunlar isə niyə edirlər? Bu ərazini bağlayırlar, qanunsuz çimərlik xidmətləri göstərirlər, restoran, kafe xidmətləri göstərirlər, insanlar da ora buraxmırlar. İnsanlar əgər çimərlik deyilsə, ekoloji, sanitar və təhlükəsizlik baxımından insanların çimməsi mümkün deyilsə, bunu dövlət insanlara deməlidir. Amma bunu sahibkarlara çəpərləməyə imkan yaratmamalıdır. Dövlət bildirməlidir ki, bu ərazi çimərlik üçün yaramır insanlar. Burada başqa xidmətlər olacaq, amma çimərlik olmayacaq. Amma bununla yanaşı, Azərbaycan qanunvericiliyində 20-50 metrdən yaxında hasarların çəkilməsi, çəpərlərin çəkilməsi qadağandır. İnsanların dənizə sərbəst çıxışı təmin edilməlidir. Təkcə çimərlik ərazilərinə deyil, sahilə çıxışı təmin edilməlidir. Bu normalar yerinə yetirilirmi? Burada deməli, ikili yanaşma var. Birincisi, dəniz kənarında insanların sərbəst çıxışını təmin edilməsi ilə bağlı qanunda birbaşa göstəriş yoxdur. Hərəkət azadlığı haqqında ümumi bir norma var. Harada ki, qadağan olunmayıb qanundan, insan orada sərbəst hərəkət edə bilər. O ki, qaldı 25-50 metr ərazi məsələsinə toxundu siz, bu qanunvericilikdə dəniz kənarından, sahil xəttindən 25-50 metr məsafəyə müxtəlif yerlərdən asılı olaraq, 25-50 metr məsafədə hər hansı bir əsaslı tikintinin görülməsinin qadağan olunmasından gedir. Dediyin hasarların hər birisi, o çəpərləmələrin, hər birisi 25-50 metr məsafədən yaxın deyil. Formal olaraq qanun tələb pozulmur. Amma bu torpağı tutaq ki, icarəyə götürən uzun müddətli belədiyidə, sahibkar mı deyək, kim mi deyək, bu torpağı götürdükdə öz mülkiyyətinin kənarını hasarlamayı hasarlayır. Mülkiyyətinin kənarını hasarlamaq isə qanunla qadağan deyil. Formal baxımdan qanun pozulmur. Amma bəs nədə pozulur qanun? Bəs niyə insanların hüquqları pozulur? Qanunun pozulması onda orada çıxır üzə ki, bax bu dövlət dəniz kənarındakı əraziləri bu sırf dövlət torpağıdır. Bələdiyyə torpağı deyil. Dövlət öz ərazisi, dəniz kənarındakı torpaqları hansısa bir məqsəd üçün uzun müddətli istifadəyə verərkən, bununla bağlı dövlətin bir proqramı olmalıdır. Və bu proqramın da hazırlanmasında, qəbul edilməsində yerli əhali iştirak eləməlidirlər. Yerli əhali bilməlidir ki, tutaq ki, bugün onun kəndində dədə-baba qaydası ilə dənizə sahilinə getdiyi, nəfəs aldığı, yəni dənizə görə insanlar orada məskunlaşıblar. Dənizə getdiyi insan artıq bundan sonra gedə bilməyəcək. Niyə görə ki, dövlət burada hasarlayır və nəsə tikir. Dövlət mi hasarlayır? Bilirsiniz, mən belə deyək də, mənim üçün mütəxəssis kimi və sadə insan üçün vətəndaş kimi o hasarın dövlət və ya məmur tərəfindən hasarlanmasına heç bir əhəmiyyəti yoxdur. Əgər dövlət bu hasarın çəkilməsinə göz yumursa, icazə verirsə, deməli dövlət hasarlayır. Əgər dövlət buna şərait yaradırsa, deməli dövlət eləyir. Bunu eləyənlər, əgər dövlət buna məhdudiyyət qoymursa, deməli dövlət eləyir. Mən bunun üçüncü adını qoymuram. Vətəndaş hasarlayır, dövlət bunu görmür. Bunlar boş-boş söhbətlərdir. Tavtologiyadır. Yəni biz nə tərəf sözü o tərəfə çevirməyək. Əgər bugün dövlət orqanları dəniz kənarının hasarlanmasına, ilk növdə mən yerli icra hakimiyyətlərini deyirəm. Bunun heç bir digər orqana aidiyyəti yoxdur. Yerli icra hakimiyyətləri orqanları dəniz kənarının hasarlanmasına icazə verirlərsə, göz yumurlarsa, deməli bu dövlət eləyir. Bu dövlət torpağıdır.
dövlət torpağında dövlətin qanunvericiliyini pozan hər hansı bir addım atılmasına yol verilə bilməz. Amma cəza yoxdur. Cəza nədə yoxdur? Gəlin biz bir danışaq da. Baxaq görək, həmin o çəpərləmələr aparanlar kimlərdir? Böyük bir qismində çəpərləmələr aparanlar məmurlar və ya məmurlara yaxın insanlardılar. Özdə, biz monitorinq zamanı bunu müşahidə etdik. Amma boş torpaqlarda, obyektlər də yoxdur orada. Biz bunu müşahidə etdik. Yaxınlaşırıq, soruşuruq məsəl üçün, hətta obyekt olan yerlərdən. Bu obyekt kimindir? Biraz rəsmi görüntü, ya görüntü yaxınlaşan kimi, dərhal deyirlər ki, sahib itir, görsən bir. Amma bir qeyri-rəsmi yaxınlaşan kimi məlum olur ki, bu ya buradakı bir polis rəisinindir, ya keçmiş deyək də Milli Təhlükəsizlik Nazirinin hansısa bir əməkdaşınındır, ya hansısa bir nazirin qohum əqrabasıdır, ya hansısa bir iri bir sahibkarındır, hakimiyyətlə bağlı olan. Yəni, nəticə itibarilə bunlar bu və digər formada vəzifəli şəxslərdirlər. İndi oliqarxlar sözü işlədirlər çoxdan, oliqarx sözünü xoşlanmır, amma bəlkə də deməyə yeri var. Yəni, bunlar məmurlarla bağlı olan insanlar və ya məmurların özləridirlər. Yəni, bugün faktiki olaraq dəniz sahilində qanunsuz çəpərləmələr, ərazilərin qanunsuz tutulması, o qanunsuz çimərliklərin yaradılması, müxtəlif bu qanunsuz işlərin başında duranların 99%-i vəzifəli şəxslərdir. Bir qismi isə, məsəl üçün, Göradil Fatmayı kəndlərinin altında, dəniz kənarında çimərliklərdə biz görürük çimərlik. Burada ona nə deyirlər? Bu, qaçqınlar tərəfindən salındı. Mən yadıma da birisində dərhal düşür. Bizdə bir çox biədəb adı səslənən bir yer var idi. Laçın koridoru deyirdilər. Bu, əyləncə istirahat zonası kimi qurmuşdular. Bakı ilə Sumqayıtın arasında. Yəni, Laçın da adını hörmətsiz yerə vəzifə qoymuşlar orada. Bax, orada güya qaçqınlar idilər hamısı. Amma əslində qaçqınlar idilər. Amma bu qaçqınların hər birisinin arxasında bir yüksək vəzifəli şəxs dururdu. Və bu, biznesinin çiçəklənməsinə kömək edirdi. Nə qədər ki, hökumət o yeri darmadağın edinə qədər. Çünki orada müxtəlif əxlaqsızlar baş verirdi, insan alveri və s. və ilaxrallar. Bütün qarşısını almaq üçün dövlət onu dağıtdı. Dövlət onu dağıtdı və bugün infrastruktur layihələri keçirdi və bugün o məsələ dayandırılıb. Amma insanların məcburi köçkün və qaçqın düşməsindən 30 il sonra, 25 il sonra birdən-birə məlum olur ki, sən demə dəniz kənarında hələ qaçqınların hansısa bir obyektləri var. Bu hansı qaçqına nə bunun adiyyəti var? Obyektlərin. Hər yerdə tutaq ki, bir Kəlbəcərlinin mi, ya bir Ağdamlının mi, ya bir Füzulinin mi adını ola bilsin, onu rəsmiləşdirirlər. İstisna olunmur. Amma bunların özlərinin obyektləri deyil bunlar. Bu və digər formada bunlar məmurların və məmurlara yaxın insanların obyektləridir. Azərbaycan Prezidentinin belə bir sərəncamı da olmuşdu ki, bu dəniz sahili obyektlərin, sahilin ümumiyyətlə monitorinqləşdirilməsi ilə bağlı, onun invertarlaşdırılması ilə bağlı işlər aparılsın. Bugün bu vəziyyət nə yerdədir? Mən deyim sizə, Nabrandan tutmuş Astaraya qədər olan böyük bir ərazidə Azərbaycan Respublikası Prezidentinin sərəncəminə əsasən yerli icra hakimiyyəti orqanları və yerli icra nümayəndələri, hətta ən aşağı səviyyədə dövlət vəzifəli şəxsləri tərəfindən çox ciddi bir inventarlaşma aparılıb. Yəni, söhbət artıq burada təkcə özünə onların tərəfindən yox. Bu informasiya bir neçə mənbədən toplanıb. Paralel olaraq Fövqəladə Hallar Nazirindən bu informasiyanı alıblar, çünki onlara da bu informasiya var. Paralel olaraq Turizm Nazirindən bunu alıblar, müəyyən informasiya Ekologiya Nazirindən alıblar və s. və ilaxır. Yəni, bugün hansısa vəzifəli şəxsin öz obyektini gizlətməməsi üçün, mən bunu obyektiv araşdırma hesab edirəm, mən sizə açığı deyim. Bugün hiss olunur ki, Azərbaycan Respublikası Prezidentinin çox ciddi niyyəti var bununla bağlı. Çünki əks təqdirdə o bir formal bir göstəriş verərdi, bir formal inventarizasiya aparılardı. Amma aparılan inventarizasiya formal deyil. Yəni, həm yerli icra hakimiyyətlərinin vəzifəli şəxsləri bu işi iştirak eləyir, həm mərkəzi icra hakimiyyəti orqanlarının. Və nəticə itibarilə nə məlumat toplanır? Məlumat toplanır ki, bugün dəniz kənarı, özdə məlumat necə? Harada bir stul qoyublarsa, harada bir obyekt qoyublarsa, harada bir çay satırlarsa, ya bir çimərlik düzəldirlərsə, hamısı uçota aparılır. Məqsəd görünür, dəniz kənarı zonanın inkişafı ilə bağlı çox ciddi bir strateji addım atılmasıdır. Əgər dövlət bunu doğrudan atacaqsa, bu çox sevindirici bir haldır. Mən dəfələrlə demişəm, Azərbaycanın turist potensialının ən böyük hissəsi məhz çimərlik turizmi üzərində qurulmalıdır. Necə ki, Türkiyə böyük bir turistik zonadır, buna baxmayaraq Türkiyə gələn turistlərin 70%-i məhz çimərliyə gəlir. Deməli, biz də ölkədə çimərlik turizmi inkişaf etdirməliyik. Odur ki, əgər bu addım doğrudan da atırılıbsa, mən belə hesab edirəm ki, bu Azərbaycan Respublikasının Prezidentinin son iqtisadi islahatlar paketinin içərisində atılmış bir addımdır və ciddi uğurun nəticəsi gözləyirəm bunu. Niyə görə mən sizə deyirəm? Çünki biz keçən il monitoring keçirdikdə, biz həmin monitoringi Blue Flag, yəni Avropa Ekoloji Maarifləndirmə Fondunun Mavi Bayraq adlı bir
təşəbbüsü var, blue flag deyirlər ingilis dilində. Həmin o təşəbbüsün altında biz bunu eləmişdik. Niyə görə? Biz baxdıq, gördük ki, belə bir beynəlxalq təşəbbüsü var. Bizə isə beynəlxalq turizmi inkişaf etdirmək istəyirlər. Biz o beynəlxalq ekonişanın tətbiqi ilə bağlı qaydaları öyrəndik və Azərbaycanda bunu monitoring edirik. Görək, Azərbaycanda bunu tətbiq etmək olar mı, olmaz mı? Və bu zaman bizə məlum oldu ki, bu son prezidentin sərəncamından sonraki aparılan inventarizasiya zamanı hətta bizim apardığımız tədqiqatla da maraqlanıblar. Bu onu göstərir ki, bu tədqiqatı aparan, bu işi görən insanlar nəinki dövlət orqanlarından məlumat toplayırlar. O cümlədən qeyd hökumət təşkilatlarından, o cümlədən müstəqil ekspertlərin gəldiyi nəticələri toplayırlar. Çalışırlar ki, obyektiv nəticəyə gəlsinlər. Ən böyük arzuladığımız odur ki, gəlinsin bu nəticəyə. Amma hansı nəticəyə gəlinməsindən asılı olmayaraq, dəniz kənarında hələ də sahil boyu kilometrlərlə, bəlkə də bir neçə kilometrlərlə hasarlar, hündür hasarlar qalmaqdadır. Və onlar yerində durur və bir nəticə yoxdur. Əhalini sevindirəcək nəticə yoxdur. Burada biz necədir? Əhalini sevindirəcək məsələsində mən biraz fərqli yanaşıram bu məsələyə. Deməli, həmin çimərlik, həmin hasarlar bugün bizim Azərbaycanımızın reallığıdır. Necə ki, biz müxtəlif sahələrdə qanunsuzluqlar görürük, o sahədə də o qanunsuzluq var. Yəni, bu dəniz çimərlik elə bir qeyri-adi bir sahədir, o da Azərbaycanın reallığıdır. Mən başqa bir məsələyə yanaşardım. Bugün əgər bizdə insanlar dəniz kənarına əsasən çimərlik məqsədilə gedirlər. Hava almaq, gəzmək, bu müstəsna adamlar gedirlər. Bugün Azərbaycanda səhv gətirin ki, 2006-cı ildə qəbul olunmuş Azərbaycan çimərliklərlə bağlı Azərbaycan Respublikası standartının biz monitorinq eyni zamanda bu sənədi də axtardıq, tapdıq, araşdırdıq. Məlum oldu ki, bugün ölkə ərazisində fəaliyyət göstərən çimərliklərin böyük bir əksəriyyəti o standarta uyğun gəlmir. Biz səbəbini araşdırmağa çalışdıq. O standart da beynəlxalq standarta uyğun gəlmir. Yox, o standart belə deyək də təxminən 15 il bundan qabaq ki, beynəlxalq standartlara uyğun gəlir müəyyən qədər. Amma beynəlxalq standartlar da dəyişir. Məsəl üçün mənim dediyim Blue Flag təşəbbüsü beynəlxalq standartların biridir. Məsəl üçün ISO təşkilatı, beynəlxalq standartlaşma təşkilatı məsələn 2013-cü ildə yeni bir standart qəbul edib çimərliklə bağlı. Məsələn Amerika Birləşmiş Ştatlarında məsələn Miami Beach və digər sahillərdə onlar ümumiyyətlə Avropa deyirlər. Onlar təmiz fərqli standartlar qüvvədədir. Nəticə itibarilə bu standartlar bir beynəlxalq yanaşmaya uyğundur. Biz Azərbaycanda hazırda 2006-cı ildə qəbul olunmuş və bugün tətbiq olunan standartlar əgər tətbiq olunsaydı normal bir şey idi. Təəssüf ki, bugün Azərbaycanda fəaliyyət göstərən çimərlik operatorları heç birisi həmin standartdan tanış deyillər. Səbəb nədir? Çox haqlı sual verdi. Səbəb odur ki, ilk növbədə həmin standart birinci yoxdur satışda. O yalnız, biz onu axtardıq, tapdıq, Standartlaşma və Metrologiya Dövlət Komitəsinin internet səhifəsində 156 maddə satışda qoyulub. Cəmisi 7 vərəqli bir standartdır. 7 A4 vərəqində bir standartdır. 156 maddə satışa qoyulub. Əgər biz... Neçə nəfər alıbdır görün? Mən bilmirəm, amma biz monitoring etdiyimiz çimərliklərin heç birisinin ona tanış deyildir. Biz deməli Nabranın Asaraya qədər olan böyük bir ərazi monitorinq keçirdik, heç kim o standartla tanış deyildilər. Amma həmin standartın tələblərinə cavab versəydilər, sözsüz ki, əmr etsəydilər, sözsüz ki, müəyyən qədər dəyişiklik eləyə bilərdilər. Çıxış yolu nədir? Məsələn, dövlət bu baxımdan ciddi addımlar atır. Turizm Nazirliyinin təşəbbüsü ilə Azərbaycan üçün yeni çimərlik standartları hazırlanır və mütəxəssis kimi məni dəvət ediblər bu işlərlə məşğul olun, müstəqil ekspert kimi və biz yeni standart hazırlayırıq. Yeni standartın əsasında da Turizm Nazirliyi çox uğurlu bir perspektiv istiqamət götürür. ISO standartlarını əsas götürüb. Deyir ki, o turizm standartları beynəlxalq standartlara tam uyğunlaşmalıdır. Gözlənti nədən ibarətdir? Gözlənti ondan ibarətdir ki, biz bu standartlarda yeni tələblər qoyaq çimərlik operatorları qarşısında. Çimərlik operatorları bu tələblərə uyğun gəlmədikdə və onlar sözsüz ki, fəaliyyət göstərməsinlər. Burada çimərliklərin idarə olunmasına söhbət gedir. Həmin standartın mahiyyəti bundan ibarətdir. Yəni, hər bir çimərlik, tutaq ki, hansısa bir icazə əsasında fəaliyyət göstərəcək. Çimərlik isə qurursan, suyun keyfiyyəti və digər parametrlər uyğun gəlmirsə, fəaliyyət göstərə bilməzsən. Kafevi işlət, amma çimərlik edə bilməzsən. Restoranı işlət, amma çimərlik edə bilməzsən. Önəmli məsələ budur, bu çimərlik tərəfi. O ki, qaldı digər məsələlər, turistik obyektlər, restoranlar, kafelər və s. və ilaxır. Bu çimərlik xidməti göstərmədiyi təqdirdə bunların fəaliyyət göstərməsi normaldır. O ki, qaldı əraziyə insanların dənizə çıxışının bağlanması məsələsi. Bu, istənilən növ xidmətlərə icazə verən və torpaq ayıran yerli icra hakimiyyətlərinin məsuliyyətidir. Yerli icma hakimiyyətləri ərazidə yaşayan insanların dəniz kənarına çıxışını bağlaya bilməzlər. Hansısa bir obyektlərin tikisinə icazə verirlərsə, o obyektləri ərazilərini elə vermələrdilər ki, sahibkarlara ki, onların məsələn 100 metrdən 200 metrdən bir arasında bir 50 metr sərbəst zon olsun. Və həmin 100 metr sərbəst bir zon olsun. O başqa bir məsələ ki, suyun icazəsi, o başqa bir məsələ, torpağın icazəsi alınmalıdır. Tam razıyam ki, o başqa bir məsələ, hansı ki, Azərbaycanda bu vaxta qədər axsayan sahələrdən biridir. Amma hər bir halda bu icazələri verirlərkən obyektlərə
ətrafda yaşayan insanların dəniz kənarına sərbəst çıxışını təmin edəcək məsafələr qoyulmalıdır obyektlər arasında. Obyektlər bir-birinə bağlanmamalıdır. Ən böyük problemlərdən birisi budur. O bizim o hasarlanma, çəpərləmə dediyimiz obyekt ki var, bir müddət o sadəcə hansısa bir məmur və ya sahibkar tərəfindən alınıb, istisna olmur ki, məmur tərəfindən alınıb və bu gün orada heç kim sata bilməyib hələ. Bir müddətdən sonra satacaq, yenə orada 200 metrdən bir müxtəlif restoranlar tikiləcək. O çəpər də söküləcək. Çəpər müvəqqəti bir çəpərdir. Bu baş verməməlidir. Yəni yerli icra hakimiyyətləri hansısa bir ərazidə 50 metr, 100 metr, 300 metr, 500 metr dəniz kənarının turist obyektləri üçün istifadəsi üçün bağlayırlarsa, dünyanın hər yerində turist obyektləri dənizə çıxışı bağlıdır. Çünki VIP obyektlər olur, 5 ulduz obyektlər olur, kənar vətəndaşların oraya girməsinə məhdudiyyət qoyur. Amma həmin obyektin düz yanında, ondan bir 50 metr, 100 metr, 200 metr kənarda bir ictimai plajlar olur. İctimai istirahat zonaları olur. İcra yerli icra hakimiyyətləri orqanları bunu təmin etməlidirlər. Azərbaycan çatışmayan budur. O maraqlı bir halla mən rastlaşdım. Bir neçə gün qabaq Pirşağıda dəniz sahilindən təxminən 1 kilometr zədd maşın sürəndən sonra bir yerdə yazılıb dənizdə dənizə çıxış balaca bir dar qapı qoyublar. Çox sevindim, çox şükür ki, dənizi görə bildim. Yəni belə hallar da var və həmin o çəpərlənmiş ərazinin içərisinə girirsəm, orada heç bir xidmət yoxdur. Yalnız bir arada bir villalar tikiblər. Başqa heç bir xidmət də yoxdur orada. Qum da aparılıb, dərin quyular var və ilə axıra. Bax, bunlar niyə nizamlanmır? Səbəb nədir? Mən sizə deyim, ilk növbədə biz bununla bağlı keçən il apardığımız işlərin nəticəsi olaraq növbət təklifimiz nədən ibarət idi? Azərbaycanda xaricə bir coastal zone deyirlər, yəni sahil zonasının qiymətləndirilməsi aparılmalıdır. Nazirliyə tərəfində bu qiymətləndirmə aparılıb müxtəlif formalarda. Ekologiya Nazirliyi öz növbəsində aparıb, Sərhəd Xidməti öz növbəsində aparıb, nə bilim, Fövqəladə Hallar öz növbəsində. Amma bütövlükdə bir dövlət siyasəti olmalıdır bununla bağlı. Yəni sahillərə münasibətdə dövlət siyasəti. Həmin dövlət siyasətində sözsüz ki, sahillərdə villalar da olmalıdır. Dünyanın hər yerində bu var. Villalar üçün onun ərazi ayrıca seçilməlidir. O ərazi ki, hansı ki orada sahildən başqa cür istifadə etmək mümkün deyil. Yəni, dənizə çıxış mümkün deyil, gəmiçilik mümkün deyil, çimərliklər mümkün deyil və s. və ilə. Yox, ola bilsin, suyun içərisində qayalıqlar var. Bu da ola bilər olsun. Yəni, dövlət bir konsepsiya hazırlanmalı, dövlət proqramı olaraq mı, dövlət siyasəti olaraq mı, sahil zonaların idarə olunması ilə bağlı. Bundan sonra sahil zonaların idarə olunmasında proqram qəbul olduqdan sonra sahil zonalarından müxtəlif istifadə kateqoriyaları müəyyən edilməlidir. Məsəl üçün, Abşeron ərazisində, məsəl üçün, Azin Yabdın Tağıyev qəsəbəsindən tutmuş tutaq ki, Qaradağa qədər, sahil qəsəbəsinə qədər onun ərazidə müxtəlif sektorlara bölünməlidir. Bu ərazi villalar üçündür, bu ərazi çimərliklər üçündür, bu ərazi başqa bir şey üçündür. Bunu dövlət müəyyənləşdirir. Bu ərazi tutaq ki, balıqçılıq üçündür. Bunu dövlət özü müəyyənləşdirməlidir nə ilə? Vahid dövlət proqramı ilə mi, vahid dövlət siyasəti ilə mi, strategiyası ilə mi deyim. Bunun hazırlanmasına Azərbaycanda ehtiyac var. Bu sənəd hazırlansa, biz görəcəyik ki, məsələn, bir qisim yerlər doğrudan da bağlana bilər. Amma o bağlanan yerlər heç də yaşayış məntəqələrinin qarşısı olmamalıdır. Niyə görə? Yaşayış məntəqələrinin qarşısındakı insanlar həmin əraziden sərbəst istifadə etmə imkanları olmalıdır. Yaşayış məntəqəsindən kənar yerdə, yaşayış məntəqəsindən kənar yerdə. Məsəl üçün, Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən tutmuş, düz Dəvəçiyə qədər olan ərazilər bomboşdur, Şabrana qədər. Həmin ərazilərdə müxtəlif zonalar yarada bilər dövlət. Həmin ərazini verə bilər sahibkarlara ki, buyurun gəlin burada villalar tikin, özü üçün katerlər quraşdırın burada, nə istəyirsiniz eləyin. Yəni onu dövlət özü seçməlidir. Mənəyələşdirməlidir ki, və həmin ərazilər bir qayda olaraq yaşayış ərazilərinin qarşısında olmamalıdır. Mən üçün dünyanın heç bir normal ölkələrində, belə çimərlik şəhərlərinin qarşısında siz özəl obyektləri görə bilməzsiniz. Yox, xərcədə amma bu demək deyil. Yox, bu demək deyil ki, o yoxdur. Məsələn, Amerika Birləşmiş Ştatlarının özünə baxsa siz, Atlantik okeanı sahillərinin əksər yerlərində iri villalar var. Amma villalar, vergilər var orada. Vergilər özü yəni. Amma həmin villalar heç birisi yaşayış məntəqəsinin qarşısında deyil. Deyil, bəli. Onlar dənizi bağlamırlar. Bəli, bəli. Dənizi bağlamır və böyük vergilər verirlər onlar dövlət büdcəsinə. Hətta elə obyektlər var ki, obyektin ümumi qiymətinin 40%-nə qədər illik vergiyə cəlb olur. Mən sizə bir nümunə deyim. Biz eyni zamanda beynəlxalq təcrübəni də öyrəndik. Ən uğurlu təcrübə mən istədiyim İspaniya və daha da ən uğurlu təcrübə mən istədiyərdim bizə uyğun gələn Türkiyə təcrübəsi idi. Diqqət yetirin, bax, Türkiyənin məşhur kurortları var. Hər birisinə siz baxsaq, onların yerli əhalisi 10 minlə 20 minə qədər, 30 minə qədər onu deyil. Yəni, ondan çox deyil. Bunlar bir qayda olaraq turist məkanları o yerdə yaradılıb ki, haradakı kiçik kəndlər olub.
Kiçik kentler, kiçik kasabeler, onların karşısında sahibkarlar götürürler bir arazini. Hem bu insanları işle təmin edilir, hem de büyük bir turistik kompleksler qurublar. Evet. Artık İzmir kimi şehrin karşısında yok, İstanbul kimi şehrin karşısında yok. Niye göre? Orada ictimai kimlikler var, düzdür. Ama Alanya'da, Antalya'da, Bursa'da, Bursa'da, ne bileyim, başka yerlerde olan büyük kimlik ve turizm obyektleri iri şehirlerin karşısında değil. Məqsəd nədir? Məqsəd şehir əhalisini o dənizdən uzaqlaşdırmamaqdır. Həm də şəhərdə bir qədər şəhərlərin ətrafında bu diyyətli turizm inkişaf edə bilməz. Məqsəd niyə görə? Çünki şəhərin öz infrastrukturu var. Kanalizasiya suları təmizlənsə də ora axır, gəmiçilik olur, nə bilim, başqa-başqa məqsədlər. Yəni bu turist üçün ən uğurlu yer iri şəhərlərdən kənar ərazilərdir. Siz əgər baxsanız villalara Türkiyədə, mən Türkiyəni misal kimi götürürəm, böyük əksər villalar iri şəhərlərin kənarındadır. Dənizi iri şəhərlərdə bağlamır. İri şəhərlərin kənarlarda bağlayır və yaxud adalardadır. Bax, bu çox uğurlu bir təcrübədir. Hörmətli Prezidentimizin Pirallahı ilə bağlı çox maraqlı bir projesi var idi. O proje indi dayanıb, sözsüz ki, bir müddətdən sonra ola bilsin ki, o proje geçsin. Məsələn, adalar və villalar qurulması ilə bağlı çox uğurlu bir proje idi. Yəqin ki, o proje nə zamansa tərpənər, nə zamansa işə düşər. Amma hər bir halda bugün bu bir məna olaraq biz deməliyik ki, Azərbaycanda çimərliklərin qarşısını, yaşayış məntəqələrinin qarşısında dəniz bağlanmamalıdır. Çox sağ olun gəldiyinizə görə, təşəkkür edirəm. Buyurun. Çox sağ olun.